Bağçanın qarşısında yaranan, daha doğrusu yaradılan təhlükədən danışacağıq. Bəli, yaranan yox, yaradılan problemdən. Çünki bağçanın qarşısında tikinti işləri aparanlar uşaqların, ümumilikdə pedalların həyatı üçün təhlükəli vəziyyət yaradıb. Abşeron rayonu Xırdalan şəhəri 17 saylı bağçanın qarşısında piyadalar məcbur olub, avtomobillərin hərəkət etdiyi yolla gedir. Bu isə təhlükə deməkdir, təbii ki. Əməkdaşlarımız mövzunu araşdırıb, bu barədə hazırlanan reportajı izləyək. Görüntülər Xırdalan şəhəri 17 saylı bağçanın qarşısındandır. Obyekt tikintisi ilə əlaqədar ərazi hasarlandığından piyadalar məcbur olub avtomobil yolu ilə gedirlər. Bağça ərazisində tikilməməlidir. Uşaqların orada oynamağı var. Hər təhlükə ola bilər də. Gediş gəlişinə də mane olur da, bəli, xırdalır, yol daralır. 17 saylı bağçanın bir neçə metrliyində tikinti işləri aparılır. Tikinti zamanı isə heç bir təhlükəsizlik qaydalarına əməl olunmur. Qeyd edək ki, bağçanın həyətində uşaqlar oynayır, onların həyatı üçün hər an təhlükə olması qaçılmazdır. Nədən narazıdır? Valideynlər narazıdır, hər yay mövsümdür, uşaqlar tərəfə düşəcək. Aha. Oradan kim qarantiyə verir, başqasına düşəcək? Buradan, ha? Bəli. Ən böyük bağçadır Abşeronda. Gəlib düz ağzımızı istidən aça bilmirik. Açılır, səs gəlir, sos gəlir. Valideynlərin adından danışan mələk. Narazıdırlar. Bəli, narazıdırlar. İnsanların ən əsası da körpələrin taleyinə laqeyd qalan tikinti işləri aparan iş icraçısını çox axtarsaq da gördüm deyən olmadı. Abşeron rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin böyük məsləhətçisi Kənan Babayev isə bildirdi ki, həmin ərazi Namiq Orucovun mülkiyyətindədir. Obyekt tikilməsi üçün bütün icazələri var. Dövlət Şəhərsalma Arxitektura Komitəsi tərəfindən vətəndaşa həmin tikintisinin üçün uyğunluq barədə rəyi, müsbət rəy verilmişdir. Yol, gediş-gəlin yolu nəzərə alınmayıbdır. Sadəcə bu sənədləşmə gedən vaxtı, bu vaxt aparılan müddətində sakinlər onu gediş-gəliş özünün üçün piyada bir yolu istifadə edirlər. Amma o yol deyilmiş. Tikinti aparılan ərazidə təhlükəsizlik baxımından qoruyucu torlardan niyə istifadə olunmur məsələsinə gəlincə, Kənan Babayev buna da müsbət cavab verdi. Bildirdi ki, həmin ərazidə tikinti normalarından kənara çıxılmayıb. Yaxşı, bəs bağçı üçün gözlə görünən təhlükə necə olacaq? Uşaqların həyatı üçün də təhlükəli. Bəs bu problemi yaradan qaldırılmır? Tikinti gedən zamanı Dövlət Tikinti Nəzarət Müfəttişliyi tərəfindən biz yerində baxış keçirilən də zaman müəyyən olunmuşdu ki, heç bir layihə ilə təsdiq olunmuş tikinti normalarına kənara çıxılmamışdı. Amma nə qədər inkar edilsə də, fakt faktlığında qalır. Elşad Bayramoğlu, Samir Göylərli, Sərdar Əliskəndərli, ATV Xəbər.